Salam değerli müəllimlər, hoş gördük hər birinizi. Web alətlərində dərslərimiz davam edir. Bugünkü Web2.0 online servisimiz studio.com servisidir. Bu servis funksiyaları nədir, hansı yeniliklər var? Servisdə sosial xidmətin köməkliyi ilə müəllimlər, yəni online servis vasitəsilə gördüyünüz kimi internetdə işləyən bir servisdir. Müəllimlər nə edə bilərlər? Müəllimlər bu proqramın, bu servisin köməyi ilə tədris prosesini olduqca maraqlı edə bilərlər. Məsələn, şagirdlər ingilis dili və riyaziyyat fənninə aid gördüyünüz bu geniş resurslardan istifadə edə bilərlər. Yəni, orta siniflərdə, ibtidai siniflərdə, yəni təxminən orta siniflərdə daha yaxşı effekt verir və ingilis dili riyaziyyat fənninə aid olan həddindən artıq çox interaktiv tapşırıqların işlənməsində, məntiqi oyunların qurulmasında, testlərin yaradılmasında, yəni bu kimi məqsədlər vasitəsi ilə çox məqsədlər uyğun bir saytdır. Saytda qeydiyyatdan keçmək lazımdır. Müəllim və şagird kimi qeydiyyatdan keçdikdən sonra açılan resurslara yararlanmaq lazımdır, faydalanmaq lazımdır. Gördüyümüz kimi bir resursun alt menüsünde her birində həddindən artıq çox geniş resurslar görürük biz. Məsələn, bu ibtidai siniflərdə daha yaxşı effekt verir bu resurs, həm də sifir qurumların yaradılması. Başla düyməsini dururuq. Birinci addımda. Tamam, belə bir dairə çəkmişik. İrəli. Gördüyünüz kimi yəni qonlu olmadı. Bəli, indi bir xal qazandı. Daha sonra ardını davam etdirir. Üçüncü addıma keçirik. Dördüncü addımda baxaq. Yəni siz qazandığınız halda alqış səslərini eşidirik. Digər halda isə, yəni əks nida səsini vurur işarəsini bizə bildirir. İndi ikinci bir resurs biz baxa bitirə bilərik. Start funksiyasını vurar. Bəli, bu da həmin deməli oyunların ardıdır. Yəni bundan biz çıxaq. Geriyə qayıdaq, digərlərinə baxaq. Yəni, digər resurslarla da tanış ola bilərik, yəni başqa bir resurslar da daxil ola bilərik. Onlarla məsələn işləmə funksiyalarla. Burada gördüyünüz kimi həm də sıfır qurlardır. Burada isə üstün cəhətlərindən biri nədir? Yəni bu bölüm çox maraqlıdır. İnteraktiv lövhə, yəni həmin lövhə vasitəsi ilə dərsləri eşitmək, yəni müəllimlərin distant dərslərinə qoşulub dərsləri eşitmək bu çox maraqlıdır. Yəni interaktiv lövhələrlə öyrənmək şagirdlərin həm ingilis dili biliyini təkmilləşdirir, həm riyazi biliklərini yüksəldir. Bu şəkildə yəni şagird izləyib öyrənə bilər. Sonra resurslar bölümünə daxil olaq yenidən. Resurslar bölümündə yəni həndəsə alətləri, həndəsə fiqurlar gəlir. Rənglərlə işlər var burada gördüyünüz kimi. Yəni rəngləmələr var. Funksiyanın birini aktivləşdirək, alətin birini aktivləşdirək. Görünüş olaraq da çox maraqlı gəlir. Daha sonra başlar funksiyasını yerinə yetiririk, başlar düyməsini. Yenə də həm də sifirlər rəngləmələrini çəkəcəyik. Biz birinci addımdan keçdik. Digər düyməsini vururuq. Addımız uğurlu alınmadı. Yenə də uğurlu alınmadı. Gəlin baxaq. Başardık biz.
Tamam, başla. Bak, böyle şekilde düzgün fiqurları düzüb, yəni düzgün nəticə çıxarda bilər. Yəni burada bu tipli məntiqi inkişaf etdirəcək həndəsi fiqurlar, rəngləmələr, geometrik fiqurlar, ingilis dilində danışma, interaktiv lövhələrdə dərs izləmək funksiyaları var. Daha sonra şagirdlər və müəllim sinfini yaratmaq olar burada və kollektiv şəkildə də girib müəllim öz şagirdlərinə müəyyən oyunlarda işlədə bilər, müəyyən online oyunlar işlədə bilər şagirdlərə, müxtəlif tapşırıqlar verə bilər və şagirdlər də daxil olub öz müəllimlərində həmin tapşırıqları yerinə yetirəcəklər. Proqrama daxil olub yükləmələrə girib burada resurslar tanış olmaq olar. Resursların sayı həddindən artıq çoxdur. İçərisində yəni müxtəlif riyazi hesablamalara aid alqoritmlər, kodların tapılması və s. Yəni həddindən artıq çox resurslar var burada. Girib işləyib öyrənmək olar. Dördüncü mühəndis uşaq demək almalı. Alamətdən tapmaq lazımdır. Hələ ki, alamadıqsa. Tətləşir var. Və gördüyümüz kimi, yəni xallar burada yazılır, rəqəmlərlə işlədikcə, yəni xallar da gəlir bura. Bizim işləməyimizə uyğun xallar verilir. Baxın, rəqəmləri biz seçdikcə, hərəkət etdikcə düzgün nəticə xal azalır, artır. Yəni bunu burada izləmək olar. Yəni çoxdur burada resurslar. Bir-bir həmin resurslarla baxmaq, tanış olmaq lazımdır. Mən proqramda işləməyi məsləhət görürəm həqiqətən də bütün müəllimlər şagirdlərinə bu proqramda yəni işləməyi tövsiyə etsinlər, başa salsınlar, öyrətsinlər. Gördüyünüz kimi İngilis dili müəllimləri üçün burada resurslar açılır. Bu da çox maraqlıdır. Yəni burada ədədləşmə funksiyasında işləmə var. Crossword tiplidir. Yəni bunların hamısını istifadə etmək olar. Funksiyasını aktivləşdirmək lazımdır. Özü yükləməni aparacaq. Çaparsa. Yəni bu cür oyunlar, interaktiv oyunlar çoxdur burada. Görünüş olaraq mən sizə yəni bir de göstereyim. Mən sayta daxil oluruq. Sayta daxil olduqdan sonra bu bölmədə resurslardan istifadə edirik. Bu bölmədə biz yəni insan daxil olan hər bir insan, müəllim isə şagirdlərlə öz sinifini yarada bilər. Kollektiv şəkildə, sinif şəklində girib oynamaq olar burada. Bu adların yaradılmasıdır. Deməli ad veririk, daha sonra sinifə ad verib yeni pad yarada bilərik. Bizim artıq burada yəni sinifimiz 2013-cü ildən var. Sonra həndəsə ilə bağlı biz yəni görürük yaratmaq olar burada. Tərəflərə görə fiqurların hesablanması var, yeni faydaların yaradılması var, resurslar şəklində. Bunları izləmək olar. Biz de yani yaradıp işleme teklif edildi. Ben bak mecburiyeti üzerinden bunu işleyebilmeyeceğim. Ancak yani siz isteseniz geri yükleme ameliyatını edip herhangi bir oyun adımlardan ibaret bir oyun algoritm kodlaştırma vesaire işleyebilirsiniz. Bir numaraya da bakar. Bak gördüğünüz gibi yani burada hesap amelleri ile olan bir nümunədir. Kalkülatora yana bənzəyir. Resurs kürəsiz. Yəni buna baxırıq. Və yaxud da ki, 5. 5.
daha. Dördüncü kümek artık baharatlarda çıkılsın. Bir. Kapatma açını bastı. Daha sonra yani iki. Yani bu şekilde yani daha edri. Yani klaviyaturada da yani kontrol klaviyatur, ekran klaviyaturasında işlemeye olan bunu. Yani klaviyaturanın özünde de işlemeye olan download ve olan buna. Yani bugünkü dersimiz bu kadar. Ben size resurslar hakkında danıştım. Hansı ki slide.com resursunda İngiliz ve reziyat tavşırıklarını edecek. Millerle interaktif tavşırık formalarını görüp onlarla işleyebilirsiniz. Çok sağ olun. Dikkatinize göre her birinize teşekkür ederim.